Qəzza zolağında çoxsaylı insan ölümünə səbəb olan hücumla bağlı bir sıra dünya liderlərindən reaksiya gəlib. Hadisəni kimin törətməsi barədə müxtəlif versiyalar var. İsrailin baş naziri Benjamin Netanyahu, Qəzzada yüzlərlə insanın ölümü ilə nəticələnən hücumda İsrail hərbiçilərinin əlinin olmasına dair iddiaları qətiyyətlə rədd edərək, terrorun İslami cihad tərəfindən həyata keçirildiyini açıqlayıb. Bütün dünya bilməlidir. Qəzzada xəstəxanaya İsrail müdafiə qüvvələri yox, terrorçular hücum edib. Uşaqlarımızı vəhşicəsinə öldürənlər öz övladlarını da öldürürlər deyə baş nazir X hesabında bildirib. İsrailin hücumla bağlı açıqlamalarını yalan və əsassız adlandıran Fələstin hökuməti isə bildirib ki, düşmən adi yalanlar uydurmaqla və İslami cihad hərəkatını günahlandırmaqla Qəzzada törətdiyi vəhşiliyə görə məsuliyyətdən yayınmağa çalışır. Fələstin lideri Mahmud Abbas ölkədə 3 günlük matəm elan edib. Amerika Birləşmiş Ştatlarının prezidenti Joseph Biden köməkçilərinə hücumun təfərrüatlarını aydınlaşdırmaq üçün məlumat toplamaq barədə göstəriş verib. Ağ evin bəyanatında qeyd olunub ki, Amerika Birləşmiş Ştatları bir mənalı olaraq münaqişədə mülki şəxslərin müdafiəsini dəstəkləyir. Xəstəxanada baş verən partlayış məni dərindən kədərləndirib. Bundan xəbər tutandan dərhal sonra İordaniya kralı 2. Abdullah və İsrailin baş naziri Benjamin Netanyahu ilə əlaqə saxladım. Eyni zamanda Milli Təhlükəsizlik komandama baş verənlərlə bağlı məlumat toplamağa davam etmələrini tapşırdım deyə məlumatda bildirib. Rəsmi Moskva isə hadisəni cinayət və insanlıqdan çıxma aktı kimi qiymətləndirib. Rusiya Təhlükəsizlik Şurasının sədri müavini Dmitri Medvedev hücumu açıq-aşkar müharibə cinayəti adlandıraraq hadisədə Amerika Birləşmiş Ştatlarının günahkar olduğunu iddia edib. Qəzza zolağında xəstəxanaya endirilən dəhşətli hücum şübhəsiz ki, hərbi cinayətdir və bunun üçün son məsuliyyət müxtəlif ölkələrdə və müxtəlif qitələrdə müharibələrdən kinli şəkildə pul qazananların üzərinə düşür. Kim ki silah-sursat üçün külli miqdarda pul paylayır və demokratik dəyərlərin qorunması missiyasından yayınır. Söhbət Amerika Birləşmiş Ştatlarından gedir deyə Medvedev bildirib. Qardaş ölkə Türkiyənin mövqeyinə gəlincə Prezident Rəcəb Tayyip Erdoğan bu barədə X hesabında yazıb. Qadınların, uşaqların və günahsız mülki şəxslərin olduğu xəstəxananın vurulması İsrailin fundamental insani dəyərlərdən məhrum hücumlarının son nümunəsidir. Bütün insanlığı bu dəhşəti dayandırmaq üçün hərəkətə keçməyə çağırıram. Qəzzada bu misli görünməmiş vəhşilik törədildi deyə Erdoğan paylaşımında qeyd edib. İranın Xarici İşlər Nazirliyi də xəstəxanaya edilən hücuma görə İsraili günahlandırıb. Birləşmiş Krallıq da baş verənlərə səssiz qalmayıb. Mülki vətəndaşların təhlükəsizliyinin hər zaman prioritet olmasının vacibliyini bildirən ölkənin Xarici İşlər Naziri James Cleverly deyib ki, Böyük Britaniyada baş verdiyini öyrənmək və Qəzzada günahsız mülki insanları qorumaq üçün müttəfiqlərlə işləyəcək.